İyunun 15-də Şuşada Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğanın təkbətək görüşündən sonra Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsi imzalanıb. Şuşa bəyannaməsini Prezident İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan imzalayıb. Şuşa bəyannaməsinin əsas müddiası belədir. Tərəflərdən hər hansı birinin müstəqilliyinə, suverenliyinə, ərazi bütövlüyünə, beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığına və ya təhlükəsizliyinə qarşı üçüncü dövlət və ya dövlətlər tərəfindən təhdid və ya təcavüz edildiyi təqdirdə birgə məsləhətləşmələr aparılması, bu təhdid və ya təcavüzün aradan qaldırılması məqsədi ilə BMT nizamnaməsinin məqsəd və prinsiplərinə müvafiq təşəbbüslər həyata keçirilməsi, BMT nizamnaməsinə uyğun olaraq bir-birinə lazımi yardım göstərməsi, silahlı qüvvələrin güc və ya idarə etmə strukturlarının əlaqələndirilmiş fəaliyyətinin təşkili nəzərdə tutulur. Beləliklə, Qarabağda yerləşdirilən Rusiya sülh məramlarının missiya müddəti başa çatdıqda artıq suverenliyimizi təhdid elementlərini bir daha zərərsizləşdirmiş olduq. Bu münasibətlə bütün türk dünyasını təbrik edirik.